Son sərhəd gərginliyi zamanı ermənilər tərəfindən əsir götürülən hərbiçimiz Səxavət Rəcəbovun videosu yayılıb. Pravda Azday Azistinadan xəbər verir ki, sosial şəbəkələrdə yayılan videoda Səxavət Rəcəbovun yaralı halda ermənilərin qarşısında məğrurluğu diqqət çəkib. Qeyd edək ki, hərbiçimizin artıq geri qaytarıldığı və müalicə aldığı bildirilir. Bundan əlavə Azərbaycanla sərhəddə toqquşmalar nəticəsində Ermənistan Silahlı Qüvvələrinin 207 hərbiçisi ölüb və ya itkin düşüb, yaralıların sayı isə 293 nəfərdir. Pravda az xəbər verir ki, bu barədə Ermənistan Təhlükəsizlik Şurasının yaydığı açıqlamada bildirilib. Qeyd edək ki, sentyabrın 19-da Ermənistanın baş naziri Nikol Paşinyanın rəhbərliyi ilə Təhlükəsizlik Şurasının toplantısı keçirilib. Şurada açıqlama qəbul olunub. Məlumata əsasən, sentyabrın 12-13-də Ermənistanın törətdiyi geniş miqyaslı təxribat nəticəsində 207 nəfər ölüb, 2 nəfər itkin düşmüş sayılır, 293 nəfər yaralanıb, 20 hərbiçi isə əsir düşüb. Qeyd edək ki, sentyabrın 12-si gecə və 13-ü səhər saatlarında Ermənistan Silahlı Qüvvələri tərəfindən Azərbaycan-Ermənistan dövlət sərhədinin Daşkəsən, Kəlbəcər, Laçın və Zənginan istiqamətlərində geniş miqyaslı təxribat törədilib. Azərbaycan Silahlı Qüvvələri adekvat cavab tədbirləri görüb. Hazırda sərhəddə vəziyyət sabitdir, atəşkəsə əməl olunur. Xatırladaq ki, Ermənistan ordusunun törətdiyi təxribatların qarşısını alması zamanı Azərbaycan Silahlı Qüvvələrinin 80 hərbi qulluqçusu şəhid olub.